Nefçi komandası premyer liqadan növbəti matçına çıxıb. Ağqaralar 27-ci turda Səbailin qonağı olub. Qarşılaşmada hesab 17-ci dəqiqədə açılıb. Filip Ozobic qapını dəyəq nişan alıb. 29-cu dəqiqədə fərq artıb. Elvin Camalov Səbaili 2-ci dəfə oyuna mərkəzdən başlamağa məcbur edib. Fasilə ərafəsində Rüfət Abdullazadə toplardan birinin əvəzinə çıxıb. İlk hissə 2-1 hesabı ilə yekunlaşıb. 2-ci yarıda meydan sahibləri məğlubiyyətdən qurtulmaq qa çalışsa da bonaqlar sərfəli nəticəni qorumağı bacarıblar. Görüşü qalıb tamamlayan Neftçi xallarının sayını 31-ə çatdırıb. Hazırda çempionatda 6-cı yerdə olan komanda 5-ci pillədəki sabahdan 4 xallı geri qalır. Qeyd edək ki, Neftçi premyer liqadan növbəti matçı Araznacxivanə qarşı keçirəcək. Martın 29-u Paytaxt təmsilçisinin stadionunda təşkil olunacaq oyun saat 16:45-də başlayacaq.